Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Yeznəsi tərəfindən bıçaqlanan qadın dünyasını dəyişdi. Çay evində qətil, taksi sürücüsü axtarılır. Bitməyən mülk davası qanla bitdi. Qardaş qardaşını və bacısını qanla qəltan elədi. Gənc oğlan atasının maşınını qaçırdı, ata oğlundan polisə şikayət etdi. Evdən pul oğurlayan qadın saxlanıldı. Bakıdan Qobustana gedən şəxslər bıçaqlandılar. Mülk üstündə düşən davada qardaş öz qardaşını və bacısını xəstəxanalıq etdi. Qobustan şəhər sakini 56 yaşlı Famil Bəybalıoğlu Qurbanov, onun evində qonaq olan bacısı 53 yaşlı Məlahət Yadigarova ilə və onun qardaşı 60 yaşlı Kamil Qurbanovu bıçaqlayıb. Məlahət Yadigarova döş qəfəsi və sağ bud nahiyəsi, Kamil Qurbanov isə qarın boşluğu və sol bud nahiyəsindən xəsarətlər alıblar. Onlar xəstəxanaya çatdırılıb. İlkin araşdırmalar zamanı məlum olub ki, Məlahət Yadigarova Bakı şəhəri Səbay rayonu, Kamil isə Qaradağ rayonunda yaşayır. Onlar atalarından qalan mülkü bölüşdürmək üçün rayona Famil Gilin evinə gediblər. Burada mülk məsələsi üstündə tərəflər arasında narazılıq yaranıb. Nəticədə Famil Qurbanov bıçaqla bacı qardaşına hücum edib. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar aparılır. Bakıda evdən xeyli miqdarda pul oğurlayan qadın saxlanılıb. Xətai rayon polis idarəsinin 34-cü polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisindəki evlərin birindən içərisində 3200 manat və 703 abuş dolları olan pul qabını oğurlamaqda şübhəli bilinən Neftçala rayon sakini Şirxanova saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Bakıda gənc oğlan atasının avtomobilini qaçırıb, atası isə polisə şikayət edib. Bakıda ata avtomobilini qaçıran oğlundan polisə şikayət edib, hadisə Xəzər rayonunda qeydə alınıb. Məlumata görə, Binə qəsəbəsində yaşayan 50 yaşlı Nazim Əzizov Xəzər rayon polis idarəsinə şikayət edərək bildirib ki, 24 yaşlı oğlu Orxan Əzizov ona məxsus minik avtomobilini qaçırıb. Nazim Əzizovun şikayət əsasında avtomobili qaçıran Orxan Əzizov avtomobili ilə birlikdə Xəzər rayon polis idarəsində əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Bakının Binəqədi rayonunda yeznəsi tərəfindən bıçaqlanan qadın dünyasını dəyişib. 32 yaşlı Roza Mahmudova bugün xəstəxanada ölüb. Hadisə zamanı bıçaqlanan digər şəxs 30 yaşlı Ruhangiz Mahmudovanın müalicəsi isə bir saylı şəhər klinik xəstəxanasında davam etdirilir. Faktla əlaqədar istintaq gedir, cinayət işi başlanılıb. Qeyd edim ki, Samir Quliyev ailə münaqişəsi zəminində keçmiş həyat yoldaşını və baldızını bıçaqlayıb. Ruhangiz Mahmudova və onun bacısı Roza Mahmudovanın bıçaqlanması faktı ilə bağlı Binəqədi rayon polis idarəsində Cinayət Məcəlləsinin 126-cı qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə cinayət işi başlanılıb istintaq gedir. Bakıda iki nəfərin mübahisəsi qanla bitib. Çay evində başlayan mübahisəyə elə çay evində son qoyulub. Bir nəfər qətlə yetirilib. Hadisə günorta saatlarında baş verib. Hadisə baş verən çay evində. Hadisə isə burada Binəqədi rayonu Mahmud Kazımovski küçəsi 112B ünvanında yerləşən bu çay evində qeydə alınıb. İndi qalxıb hadisənin bəzi təfərrüatlarını öyrənməyə çalışacaq. Abşeron rayonu Xırdalan şəhərində kirayədə yaşayan Əfqan Suvarağa oğlu İskəndərov çay evində taksi sürücüsü tərəfindən bıçaqlanıb. Əfqan İskəndərov təcili yardım maşını ilə kliniki tibbi mərkəzə çatdırılsa da orada dünyasını dəyişib. Hadisənin nə üstündə baş verdiyi isə hələ ki məlum deyil. Əfqan İskəndərovu qətli yetirən şəxsin kimliyi də məlum deyil. Hazırda faktla bağlı polis və prokurorlu orqanları tərəfindən araşdırma aparılır. Binəqədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.